Dövlət İmtihan Mərkəzi tərəfindən 3-cü ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtihanları keçirildi. Respublikanın 22 şəhər və rayonunda təşkil olunan imtihanlarda 21035 abituriyent iştirak etdi. İmtihanlar saat 10:00-da başladı və imtihanların başlanmasına 15 dəqiqə qalmış buraxılış rejimi başa çatdı. Bu il 29 nəfər fiziki məhdudiyyətli abituriyent də imtihan verdi. İmtihan keçirilən 220 sayılı orta məktəbdə proses xüsusi karantin rejiminin tələblərinə uyğun təşkil edildi. İmtihanın tam vaxtında başlanması təmin olundu. Bu binada təxmini 250-dən çox abituriyent imtihanı verir. Buraxılış imtihanı vaxtında başa çatıb və imtihanlar vaxtında başlamışdır. İmtihan prosesini təşkilində polis həm giriş qapısının, binanın mühasisəsini təşkil edir, Fövqəladə Hallar Nazirliyinin nümayəndələri buradadırlar və tibb həkimlərimiz abituriyentlərin sağlamlığını nəzarət edirlər. Yani bu şəkildə bizim imtihan prosesi başlayandan sonra biz sağlamlığı məhdud olan şagirdlərə xüsusi diqqət yetirmişik, təlimata uyğun olaraq tədbir görmüşük. İyulun 14-ü və 15-də imtihan keçirilən şəhər və rayonlarda ümumilikdə 168 imtihan binası, 2873 imtihan zalı ayrılıb. İmtihanların idarə olunmasına 93 ümumi imtihan rəhbəri, 264 imtihan rəhbəri və 2101 nəzarətçi müəllim cəlb olunubdur. İmtihan prosesinin idarə olunması üçün Dövlət İmtihan Mərkəzində operativ qərargah fəaliyyət göstərib, müntəzəm olaraq imtihanın keçirildiyi binalarla əlaqə saxlanılıb və imtihanın gedişi nəzarətdə olubdur. Bütün binalar imtihan təlimata uyğun şəkildə keçirilibdir. İştirakçılara öz bilik səviyyələrini nümayiş etdirmələri üçün zəruri şərait yaradılıb. İştirakçıların bədən hərarəti normaya uyğun olubdur. Lakin 5 nəfərdə mobil telefon aşkarlandığı üçün imtihandan xaric olunub. İmtihanda istifadə olunmuş qapalı və kodlaşdırıla bilən açıq tipli tapşırıqların doğru cavab etalanları mərkəzin saytına və sosial şəbəkə hesablarına yerləşdirilibdir. Sabahları saat 4-də Dövlət İmtihan Mərkəzinin YouTube kanalı və Facebook səhifəsi vasitəsilə canlı yayım ediləcək və mərkəzin məsul əməkdaşları ekspertlər tərəfindən həm 3-cü, həm də 2-ci ixtisas qrupu üzrə imtihanlarda istifadə olunmuş test tapşırıqları ilə bağlı geniş izahat veriləcək. İyulun 15-dən etibarən Dövlət İmtihan Mərkəzində imtihan protokolları və materialların emalına başlanılacaq. İmtihanlarda istifadə olunan açıq tipli tapşırıqların yoxlanılması uzun müddət tələbiliyin elədiyindən nəticələrin yaxın 2 həftə ərzində elan olunması nəzərdə tutulur. Qeyd edək ki, kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədilə imtihan iştirakçıları üçün binaya müxtəlif daxil olma vaxtları müəyyən edilib və buraxılış vərəqəsində həmin vaxt göstərilib.